Gənclik insan həyatının ən qaynar dövrüdür. Gənc olarkən elə düşünür ki, sanki bütün dünya bizim ətrafımızda dövrülür. Əslində özünü hadisələrin mərkəzində hiss etmək heç də pis bir şey deyil. Buna özünə inam, gücünə arxalanmaq da demək olar. Amma bəzən bu inam həddini aşıb xoş olmayan hadisəyə, hətta cinayətə belə gətirib çıxara bilir. Bugün haqqında danışacağımız cinayət hadisəsinin səbəbini də gənclikdən doğan çılğınlıqla, özünə həddindən artıq güvənməklə, özünü olduğundan daha böyük sanmaqla əlaqələndirmək olar. Bir gəncin həyatını itirməsinə, digərini isə dəmir barmaqlıqlar arxasına düşməsinə səbəb olan hadisə Mingəçevir şəhərində baş verib. İyul 2021-ci il tarixində gecə saat 00:55 radələrində Mingəçevir şəhərində yerləşən Miraj kafesinin yaxınlığında Əliyev Məhəmməd Zaroğlu naməlum şəxs və ya şəxslər tərəfindən bıçaqlanaraq həyatını itirir. Araşdırma zamanı 18 yaşlı tələbənin adı çəkilən kafedə ofisant kimi çalışdığı məlum olur. Hadisədən dərhal sonra işə başlayan hüquq mühafizə orqanlarının əməkdaşları həmin gecə orada Məhəmməddən başqa təxminən 10-a yaxın şəxsin olduğunu müəyyənləşdiriblər. Onlardan bir neçəsi elə Məhəmmədlə bir kafedə çalışıb. Beləliklə, həmin şəxslər aşkarlanaraq dindirilməyə cəlb olunublar. Çoxdandır kafedə işləyirsiniz? 3 gün idi. Bəs Məhəmməd? İlk günü idi, mənə demişdi ki, kafedə işçiyə ehtiyac olsa xəbər elə. O gündə gün orta saatlarında orada toy var idi. Məhəmmədə dedim ki, gəlsin. Toy nə vaxt qutardı? Axşam 5-də qutardı. Sonra başqa qonaqlar gəldi, onlara qulluq elədik. Bəs mübahisə nə vaxt başladı? Axşam 9 olardı, Məhəmmədlə oturmuşdu. Rövşən gəldi, dedi ki, niyə oturmuşsunuz? Bura işləməyə gəlmişsiniz. Rövşən kimdir? O da ofisiantdır. Bu söhbətdən sonra Məhəmmədlə biraz sporlaşdılar. Hadisə nəticəsində həyatını itirmiş 18 yaşlı Məhəmməd Mingəçevir Dövlət Universitetinin tələbəsi olub. Hüquqi varisi qismində anası Əfsanə Babayeva tanınır. Məhəmmədin qeydiyyat ünvanı Goranboy rayonu olsa da, o təhsili ilə bağlı Mingəçevir şəhərində yaşayır. Yaşadığı yerdən müsbət xarakterizə olunur. Nizami Hüseynovun verdiyi ifadədə mübahisənin Rövşən Vəliyev tərəfindən başlandığı göstərildi. Məhəmmədin də həmin mübahisəyə qarışdığı üzə çıxdı. Bundan sonra nəzərlər adı çəkilən Rövşən Vəliyevə yönəldi. Eyni kafedə 2 aydır ofisant kimi çalışan Rövşən dindirilməyə dəvət olundu. Bizdə olan məlumatlara görə həmin gün axşam saatlarında Məhəmmədlə mübahisəniz olub. Mənim Məhəmmədlə problemim yox idi. Nizamiyə işi tapışırdım. Məhəmməd özünü söhbətə soxdu ki, onda işin olmasın. Bəs siz nə dediniz Məhəmmədə? Dedim ki, söhbətimizə qarışma. Üstümə gəldi, itələdi mənə. Mübahisəniz bununla bitdi? Yox, bu vaxt Kənan gəldi. Məhəmmədin üstünə getdi, dedi özündən böyüyünə hörmətlə danış. Mübahisə ilə sözlə oldu? Yox, Kənanla Məhəmməd dalaşdılar. Biz hamımız başa düşdük ki, söhbət burada qurtarmayacaq. Mübahisə iki ofisantın, Rövşən və Nizaminin arasında başlasa da, sonradan hadisələrin mərkəzinə başqa iki nəfər düşür. Öldürülən Məhəmməd və onun həyatına son qoymaqda təqsirləndirilən Kənan. Onların mübahisəsi həm də kafedən kənara çıxır. Kənan Osmanovun dindirilməsi zamanı bəzi məqamlara aydınlıq gətirilir. İş üzrə təqsirləndirilən Kənan Osmanov valideynləri ilə birlikdə yaşayır. Atası 3-cü qrup əlildir, anası isə bağçada tərbiyəçi kimi çalışır. Kənan müxtəlif kafe və restoranlarda ofisant kimi işləyir. Kənan ondan öncə dindirilənlərin dediklərini təsdiqləyərək, mübahisənin başlanma səbəbini onlar dediyi kimi göstərir. Həmin mübahisə gününə kimi Məhəmmədi tanıyırdınız? Hə, 4 illərdir tanıyırdıq, qonşuluqda yaşayırdıq. Neçə dəfə sözümüz düşüb. İfadənizdə Məhəmmədlə aranızda düşən davanı göstərirdiniz. Sonra necə oldu?
Sonra uşaqlar bizi ayırdı. Elə bildim bundan da qutardı. Bəs əslində necə oldu? Gecə saat 12 idi. İşimiz qutardı. Gündəlik maaşımızı almalıydıq. Bir də gördüm, iki nəfər içəri daxil oldu. Onlar kim idi? Tanımırdım. Dedilər, bayırda söhbət eləyəcək. Elə başa düşdüm ki, Məhəmməd onları çağırmışdı. Hadisədən sonra istintak tərəfindən Məhəmmədin telefonunun yoxlanılması nəticəsində məlum olub ki, o bir-birinin ardınca müxtəlif telefon nömrələrinə zəng edib. Bəziləri onun telefon zənginə cavab verməsə də bir neçəsi ilə danışa bilib. Məhəmməd onların hər birinə problemi olduğunu, restoranın qarşısına gəlmələrini deyib. Həmin şəxslər qısa müddətdə tapılaraq dindirilməyə cəlb olunublar. Onlardan biri də Sənan Cəfərov olub. Sənan Məhəmmədi çoxdan tanıyırdınız? 12 il olardı. Bir məktəbdə oxumuşuq, dost olmuşuq. Onda yəqin dostlarını, düşmənlərini tanıyırsınız. Məhəmmədin ədavəti olduğu kimsə olub? Yox, elə bir adam olmayıb. Həmin gecə Məhəmməd sizə zəng elədi, nə dedi? Dedi ki, gəlin oturun, pivə içək. Kafedə baş verən hadisələr haqqında danışmadı? Yox, mən Kür sahilində onunla görüşəndə bildim ki, nəyəsə problem olub. Nədən bildiniz? Özü dedi. Mənə dedi ki, kafedən pulumu almamışam. Gedək, götürüm. Orası satanda gördüm ki, daha 5 nəfər yığışıb. Kim idi o 5 nəfər? Mən tanımırdım. Məhəmmədin tanışları idi. Belə başa düşdüm ki, özü çağırıb hamısını. Sonra nə oldu? Sonra oradan Kənan çıxdı. Yanında tanımadığım bir nəfər adam var idi. Kənan Məhəmmədə dedi ki, özümüz ikilikdə söhbət edək. Həmin gecə kafeinin qarşısına təxminən 10-a yaxın gənc yığışır. Hamısı onlara detalları tam bəlli olmayan mübahisəni həll etmək üçün ora çağırılırlar. Bəlkə də Məhəmmədin məqsədi qarşısındakı şəxsə, yəni Kənana, onu dəstəkləyən nə qədər dostunun olduğunu göstərmək və bununla da onun gözünü qorxutmaq olub. Amma təəssüf ki, ora yığılan gənclərin arasında bir nəfər belə təmkinli, müdrik, ən əsası isə vəziyyəti ələ ala biləcək bir şəxs olmuyor. Dəstəyinə gəldikləri şəxs demək olar ki, onların gözlərinin qarşısında öldürülür. Onlar isə sadəcə onun cansız bədənini xəstəxanaya apara bilirlər. Daha detallı məlumat üçün yenidən şahid ifadələrinə qayıdaq. Deyirsiniz ki, həm Məhəmmədin, həm sizin telefonunuzdan çağırdığı adamlar ora toplaşdı. Hamısı yox. Bəzilərində alınmadı, bəzilərində zəng çatmadı. Elə Məhəmmədin qardaşı da zəngə cavab vermədi. Bəs Məhəmməddən soruşmadınız bu boyda adam niyə toplayıb bura? Dedi ki, söhbət üçün lazımdır. Elədiniz o söhbəti? Yox, elə gözləyirdik ki, Kənan restorandan çıxdı, bizə yaxınlaşdı. Qolunu Məhəmmədin boynuna salıb, dedi ki, gedib kənarda danışaq. Məhəmməd də razılaşdı? Hə, razılaşdı. İkisi də bizdən ayrılıb kənara çəkildi. Siz də bir kənara durub gözlədiniz? Hə. Nə vaxta qədər? Kənan əlində qanlı bıçaq qayıdıb gələnə qədər. Təkbətək qalan Məhəmməd və Kənan bir neçə saat öncə kafedə baş vermiş mübahisəyə aydınlıq gətirməyə çalışırlar. Amma sözlə yox, Kənan cibində gəzdirdiyi açılıb bağlanan cib bıçağını çıxararaq sağ əlində tutur. Amma bu Məhəmmədi daha da qəzəbləndirir. Qəflətən Kənanın burun nahiyəsinə yumruq zərbəsi indirir. Beləliklə, onların arasında növbəti əlbəyxa dava başlayır. Kənanın iddiasına görə Məhəmməd bu zaman onun ailəsinin ünvanına söyüşlər səsləndirir. Kənan da bunun əvəzində əlində tutduğu bıçaqla Məhəmmədə ardıcıl 6 zərbə endirir. Hadisədən sonra təqsirləndirilən, yetkinlik yaşına çatmayan Kənan Osmanov barəsində həbs qəti imkan tədbiri seçilib. Dindirilmə zamanı məlum olub ki, həmin gün hadisə iştirakçıları spirtli içki qəbul ediblər. Kənan Osmanov ifadəsində kafeydəki toydan sonra spirtli içki olan araq içdiklərini qeyd edir. İş üzrə təyin edilmiş kompleks məhkəmə psixiatriya ekspertizasının rəyində göstərilir.
Osmanov Kənan Rəfailoğlu ittiham olunduğu cinayet əməlini törədərkən əsəbi, psixi, emosional halda olub. Keçirdiyi emosional halın yaranma səbəblərindən biri zərər çəkmişlə mübahisəsi olub. O cinayet əməlini törədərkən fizioloji affekt halında olmuyor. Tip bıçağını məhz bu dava üçün üstünüzdə götürmüşdünüz? Yox, bir ay olardı üstümdeydi, elə belə gəzdirirdim. Hadisə vaxtı niyə cibinizdən çıxardınız ki? Məhmədi qorxutmaq için. Ama vurdunuz? Özümdən asılı olmadı. O mənə yumruq vurub, söz söyməyə başlayandan sonra ağlamı itirmişəm. Neçə zərbə vurdunuz? Bilmirəm, elə hara oldu vurdum. Neçə dəqiqə çəkdi? 4-5 dəqiqə olardı yəqin. Qollarının buşaldığını hiss eləyəndə dayandım. Bəs sonra ne edirsiniz? Məhəmmədin dostları olan yerə gəlib dedim ki, öldürmüşəm, götürün, aparın. Məqsədiniz Məhəmmədi öldürmək idi? Yox, çox peşmanam, çox. Törətdiyi cinayət hadisəsinin mahiyyətini tədricən dərk etməyə başlayan Kənan sanki yuxudan ayılır. Hadisəyə yaxın yerdə kolların arxasında gizlənib, baş verənləri Məhəmmədin dostlarının qorxmağını, onu təcili yardım maşını vasitəsilə xəstəxanaya aparmaqlarını müşahidə edir. Bundan sonra da o kolların arxasından çıxmamağa çalışır. Bu gizlənmə polis əməkdaşları onu tapıb şəhər prokurorluğuna aparana qədər davam edir. Sənan, Kənan sizə Məhəmmədi öldürdüyünü deyəndə nə baş verdi? Polisə, təcili yardıma kim xəbər verdi? Mən gəlib Məhəmmədi yerdə, qan içində görəndə huşumu itirdim. Bəs nə vaxt ayıldınız? Vaxtı bilmirəm, amma aylanda onu gördüm ki, Məhəmmədi başqa uşaqlar maşına mindirib apardılar. Siz nə edirsiniz? Mən də özüm piyada getməzdim. Orada olanda Məhəmmədin öldüyünü bildiniz? Hə, Məhəmmədin anası Əfsana xala dedi. Kənan Osmanov, ifadəvi sərbəst şəkildə bizə bildir. İş başında iş yoldaşım geldi, Məhəmmədə söz dedi. İraq verdi ki, yəni xahiş edildi. Niyə eləməmsən? Nəsə bu qırıqdaşı da bu iş yoldaşım özü Məhəmmədə. Qalıyı Məhəmməd cavabı. Bunun ailəsi danışdı ki, eləməyiz, kələdə eləməyiz. Mən də qıraqdan götürmədim. Bu da ki, səndən böyük eləməyəcəm. Bunun danışdı. Alam kimi danışdı. Mən götürmədim. Kələdi. Uca baxmışsın. Kələdi bir-birimizi öldürdüm. Yəni, şey olacağımda biz ailə. Ayın neçəsi idi? Tarix. Hansı tarixdə yəni? Ayın neçəsi olar? 4 yıl, 2021-ci tarix. İşdən çıxdınız? İşdən çıxdıq. Gördüm, yol çıxmadı hələ. Durmuşdur. Əmək haqqımızı gözləyirdik. İşdən dördə haqqı oldu içəri. Anamalıq soruşdur. Tanıyırdı sən şəxsi, daxil olan şəxsi? Tanıyırdım. Tanıyırdınız mı deyirəm, daxil olan şəxsi deyir? Hə, devam edin. Hə, dedim mən, həmən şəxsi dedi ki, sənə çövbə gözləyir. Dersən, çıxdım. Həmən şəxsi dedi. Çıxdım, gittim, başımda. Marketin yanında dedəndir. Hansı marketdir? Sərbə. Sərbə marketin dərsində. Neçə nəfər olardı? 8 nəfər olardı. 7-8 nəfər. Onu seçdim qırağa. Məhəmməd Aliyev. Aha. Seçdim qırağa. Söhbə zədək dedim ki, mən dedim, niyə təyirsən daha? Səndən böyük eləməcəm. Dəyən, ayıq da elədim. Kimə qalqdı ki, bura qalırsan mı?
Mən ya burada. Sən niyə gəldin? Mən burada. Mən sənə gördüm, adam kimi danışdım. Daha qayıt çək, qura bilərsən mən. Mən de sağlığında yol koydu dalaşan. Mehribancılıqla tutarmak istedim. Elimde el bıçak. O mən o söz deyəndə ağzımı açmadan da mən vurdu. Burnumdan vurdu, ayağımdan vurdu. Söyledi, boğuşduk bana. Söyledi, söyledi. Ailem hakkında söyledi. Tuttu. Mesela ben de tutumdan başladım. Neyse tutsak serbest indirdi siz orada mı? Birinde zorlu yüzü. Sadece. Bilmiyorum. Tutsak ne vaxtdan itibaren sizde de? Hadise başlıyor. Bir ay olmadı. Harun evde gelmiştiniz? Tutsak kutsan yanına götürmüştüm. Hadise yerine giden de tutsak elinizde olmuştur yoksa? Evet. Siz ifadenizde qeyd etdiniz tutsakları bize yanlış şekilde hadise yerine gösterebilirsiniz mi? Evet. Evet. 05.2021 tarihte saat 19.00'da təqsirlənən şəxsin ifadəsində göstərdiyi tutsakların düzgünlüyünün yoxlanılması və dəqiqləşdirilməsi məqsədilə hadisə yerinə gedilməsi üçün video çəkiliş müvəqqəti olaraq dayandırılır. İcraat nömrəsi 21.065 60.13 nömrəli cinayət işi üzrə təqsirlənən şəxs Osman Kinan Rafailoğlu ifadəsində yer toplaması üstündə fəaliyyət edilir. 5.2021 tarixdə saat 19.13'də ilkin hadisə yeri olmuş Milaş kafesində davam etdirilir. Kəran, ifadəndə qeyd edirsən ki, ilkin olaraq sizin Məhəmməd zərər çəkmiş şəxslə Məhəmməd Aliyevlə müraciətiniz Milaş kafesində başlamışdır. Hansı tərəfdə başlamışdır davanız? Necə olmuş? Müraciət necə başlamışdır? Düz alan danışıq zərbət olmasa? 2 yıl başlıq dayanmışdır. Bu iş yoldaşım dediği adam bu. Röşen. Röşen adı yok. Şey, Nizam. Nizam. Orada oturmuştu. Mehmet de burada. Röşen ilat edildi. Röşen ilat edildi. Nizam iyi. Baş edildi. Baş edildi. Bu da helasın. Agresif tutmamış. İş tapışırmış. Evet. Bırakta Mehmet'te götürmüş bunu agresif tutmuştu. Bunun teli. Dediği bir teli. Zeynep seçmiş şahıs, Röşon adlı şahsı teli. Teli bana... Burada öper yapmış. Evet. Ben de kalan sen de yapmış. Dedim, gelemedim. Senin büyük bir teli. Yakından çekeceğim ben konuşalım. Evet. Bunun mehriban var. Mesela başa düşmedi, birbirimizi terledik ve dalaştık. Dalaştık. Mesela sohbet burada tutardı. Akşam oldu saat 13'e bir arası. Bir de işlemiş burada. Oturmuştum sonunda. Hemen şartımızı yüzdüm. İki nefer dahil oldu içeri. Adımı soruşdu. Burada yaxınlaşdılar sizə. Sonra heç. Siz də onların arxasında çölə çıxdınız. Bəli. Düzdür? Saat neçə olardı? 2-3. Təxminən 11-ə işləmiş. 00-10-15 radələrində. Düzdür? Aydın. 05 yıl 2021 tarixdə təqsirlənən şəxsin ifadəsinin yerində yoxlanması istiqamət hərəkətini hadisi yeri olmuş şeylər sürəsində davam etdirilməsi üçün saat 19.16'dan müvəqqəti olaraq dayandı. Mən Milli Sevim Şəhər Fərqlərinin köməkçisi 2. Zərdə Yoxşunat İsmail Məhmədli ifadənin yerində yoxlanması istiqamət hərəkətini Heydər Hüseyin küçəsində Səbinə Marketin yanında davam etdiririk. Saat 19.20 radələrində çəkilişə başlayırıq. Kənan Osmanov, ifadənizə qeyd edirsiniz ki, siz zərər çəkmiş şəxs Aliyev Məhəmməd Zaharovla ilə birlikdə Minaş kafesindən çıxdıqdan sonra Səbinə Market istiqamətinə gəlirsiniz və burada təxminən bir neçə nəfər şəxsin toplaşdığını şahid olursunuz. Bir yerdə gəlirsiniz. Zərər çəkmiş şəxsinə qalır. Bir yerdə gəlirsiniz. Harada yaxınlaşmışsınız siz ona? O, mən gözlüyüm. Burada gözlüyüm. Gösterebilirsiniz hansı tarafta?
Uzun ne peki? Yani inşallah yetmez. Geldim ben. Tahminen 10 metre aralığında sizi gözlüyordu, düzdü. Siz ona... Ne zor, siz ne yakınlaştınız, ne dediniz ona? Gördüm, soktular. Aha. Dedim, tek sohbet edildi. Evet, Mehmet Ali'ye de gidiyorsun. Aha. Dedim, kesek var, tek sohbet edildi. Onlar da buydu. Keçiniz devam ediniz. 300 ayla doğru hareket ediniz. Teşekkür ederiz. Düzdür. Keçiniz devam ediniz. 300 ayla doğru hareket ediniz. Teşekkür ederiz. Düzdür. Gelin bize hadiseyi göstereyim. Her hansı bir sohbetimiz oldu mu buradan oraya gidene kadar mesafede? Hiçbir şey danışmadınız. Altı seyre kadar mı? Üstü topraklarına belki vuruldu. Burada hangi tarafa geldiniz? Sağa yaklaştınız. Burayı da hadiseydi. Hadiseyle baş protokolünü verdim. Burayı mı hadiseydi? Evet. Buraya yakınlaştınız. Aranızda olan sohbet neyse baş verdi? Sohbet edildi. Ben buna kalktım ki. Niye geldin daha? Senin büyüktü. Gayet dedi ki, sen ben ya burada ya. Dedim, senden büyük eleme daha ya. Ben senden mehriman bağmıştım. Sen başa düşmem. Ben vurabilirsen dedi. Ben ağzımı açmadan, ben burnumdan burada, ayağımdan burada. Tutaştık onunla. Sahte elimdeydi. Burada. Açtım. Durdum ayak üstü. Sonra da yıkıldı. İkimiz bir yerde yıkıldı. Siz yıkılmamıştan evvel bıçakla kesaret getirdiniz ona yoksa yıkılandan sonra? Yıkılmamıştan önce. Yıkılmamıştan evvel bıçakla önce kesaret getirdiniz. Bu yıkıldı. Ben bıçakla vurmadım. Yıkılanda vurmadım. Dördüncü başladı. Bu kadar. Siz Hansan'dan itibaren bıçak zerbeler indirmeye dayandırdınız? Ziyan. Siz yani bıçak zərbələrini indirməyə dayandırmağınızın səbəbi nə oldu? Niyə dayandınız, vurmadınız ucu? Hə, yıxıldı axı. Mən hep boşladı özü. Yəni, daha yerdir. Ucu kolların buraxdı, siz artıq onun öldüyünü başa düşdünüz? Bilmədi, çıxdım yerdi. Gördüm, yaralıdı sonra çıxdım yerdi. Müqavimət göstərirdi sizə? Yerdə, hə. Siz bıçak zərbələrini indirərkən, ondan sonraki vəziyyətdə sizə müqavimət göstərirdi? Zərər çəkmişdə. Müqavimət göstərir. Ondan sonraki anda, yerdə uzanmış vəziyyətdə, siz artıq onun öldüyünü başa düşdünüz, yoxsa necə? Təsarətləri getirdikdən sonra. Baxdım, çıxdım, getdim. Getdiniz. Hansı istiqamətdə hərəkət elədiniz? Belə getdim. Bıçağı harada atdınız? Sana aklınız yerde bize göstereyim. Gele gele buraya. Buradan hasardan sağ istikamette ucu bıçağı attınız, düzdü. Bu hasarıydı, buradan attınız, düzdü. Böyle ağzın tarafında. Bu hasardan attınız. Dandırmayın da iştirak edeyim. Mənim İngilizce Şöhr Prokurorun köməkçisi 2. dərəcəli hökmdarı İsmail Məmmədli, təqsirlənən şəxs Osmanov Kəmər Rafailoğlunun ifadəsini yerində oxuması istək hərəkətinin video lentinə çəkilmiş video lentinə baxılması və protokollaşdırılması məqsədilə İngilizce Şöhr Prokurorunun gedilməsi üçün 5 yıl 2020 tarixdə saat 19.26-da video çəkilmiş müvəqqəti olaraq dayandırılır.
Gələn həftə cinayət və cəzada dəhşətli bir qətil hadisəsinin təfərrüatları ilə tanış olacaqsınız. Onun belə deyim, qışqır bağırı oldu mu, səs küyü oldu mu? Oldu mu? Oldusa, bura belə deyim, nə dərəcədə oldu ki, heç kim belə qonşulmuş, heç kim çıxmadı, ha? Heç kim çıxmadı. Boşa düşdüm. Həmin bıçaq hal-hazırda aradadır, yaxşı. O evdə qoymuş. O evdədir. Siz hansı bıçaqla Rəhim Aslanova xəsarət etmişsiniz? Bu bıçaqlarda da o biri bıçaq. Hər iki bıçaqla xəsarət etmişsiniz. Bəs necə oldu? Yəni bir hansı bıçaqla hansı nahiyəsinə xəsarət etmişsiniz? Onda onu dəqiq deyin. Xunadakı vurdum bunu. Xunadakı bıçaqla qarın nahiyəsinə vurdunuz. Aha. Sonra nə edəcəksiniz o bıçağı? O biri bıçağın boynunu. O biri bıçağın boynunu kəsdiniz. Bəs niyə görə əvvəlki ifadələrinizdə bunu bildirmirdiniz ki, ayrı-ayrı predmetlərdən istifadə edirsiniz? Yadımda deyildi o biri bıçağı. Ha, yadın indi yadınıza düşdü yəni. Aha, indi bura hansı bıçaq atmısınız siz? Qarnına vuran. Qarnına vurduğunuz bıçağı. İndi o hansı tərəf atdınız və yaxud da belə deyim, hara düşdüyü barədə bir dəqiq məlumatınız varmı? Dəqiq bilmirəm də maşın istirəsi yazmışam. Aha, bu istirəmətdə yəni bir kolluq ərazi. Hə, beləncə getmişəm, atmışam. Başa düşdüm. Astara rayonunda 2020-ci ilin sentyabr ayında öz evində vəhşicəsinə bir qadın qətlə yetirilir. Həmin cinayətin qan donduran etirafları ən soyuqqanlı insanı belə dəhşətə gətirir. Bıçaq buradaydı. Evet. Siz bıçaq bunu götürdünüz. Bunu götürməkdə məqsədiniz nədən ibarət idi? Söhbət edin, o balta gördüm, balta əlindədir. Onun əlində balta olduğunu gördünüz. Bəli. Siz də özünüzü müdafiə eləmək üçün, yoxsa belə başa düşdüm ki, bu həmin o, belə deyim, pul, maddi, əmək və digər bir şey götürmək üçün? Yox, özünü müdafiə həm də bildi mənə, ama bir spor bir şeydir. Nəsə dedirsən, gecli polu kimi niyə gəlmişsən, özü mənim özümü itirdim orada. Hə, özünüzü itirdiniz. Bu, məsəl üçün, əlimizə həmin bıçağı götürdünüz, belə deyək ki. Sonra nə oldu? Həmin zamanda Rəhim Aslanova buradaydı. Buradaydı. Qapı bağlı idi, açıq? Bu qapı bağlı idi. Qapı bağlı idi. Siz qapını açdınız, yoxsa necə oldu ki? O özü açdı, yoxsa siz yox, ki, necə oldu? Yox, mən təkan verdim. Təkan verdiniz. Təkanı hansı formada verdiniz? Təxmini verin. Deyin, deyək ki, mən buradayım, bu verin. Ver, təkanı ver. Təkanı ver, nəfər verin? Belə bərk verin. Aha. Bunun nəticəsində səri gəlin zəhmət olmasın. Hadisə ilə baxış zamanı müəyyən olmuşdur ki, həmin bu qapının bir hissəsində müəyyən bu cəftənin, dəmirin qırıntıları var. Bunlar sizin təkanınız nəticəsində qırılmışdı. Hədə səs gəldi yuxarıdan. Yəni təkan verdiniz. Siz artıq təkanı verdiniz, əlimizdə belə bıçağı var, düzdürmü? Artıq Aslanova Rəhimə haradaydı həmin zaman? Buradaydı. Həmin evdə, ümumiyyətlə, başqa bir adam var idi mi? Bilmədim, heç kim yox idi. Yəni siz heç belə adamı görmədiniz? Görmədim. Başa düşdüm. Yəni Rəhim Aslanova burada əlində qaranlıq idi, belə deyim. Qaranlıq. Əgər siz söndürmüşsünüzsə qaranlıq idi. Qaranlıq. Əlində o zaman nə var idi, sizin əlinizdə nə var idi? Bir daha deyim. Mənim əlində bıçaq var idi, onun əlində balta. Balta var. Senin baltanı qoy qarağa, mən verdə, yəni burdun varsa nə, onun dəri yox. Yəni şey elədi, dedi, yox sən öz burdunu niyə vermişsən? Burada. Sonra nə oldu? Sonra bıçağı saldım qarnına. Bildim. Bəs o balta ilə sizdən hər hansı bir, belə deyim, müqavimət göstərdi və yaxud da nəsə bir şey eləmi? Müqavimət göstərdi, mən belə elədim, balta düşdü yəni. Başa düşdüm. Yəni baltanı o sizə tərəf uzadanda, siz baltanı kənara çəkdiniz, belə deyim. Ondan sonra əlinizdəki bıçağla ona xəsarət yetirdiniz. Məsələn üçün, belə hansı tərəfdən istiqamətə xəsarət yetirdiniz? Belə ki. Bıçağı nətər soxdunuz? Belə belə bu tərəfdən vurdunuz. Ondan sonra bıçağı belə deyim, xəsarət yetirdikdən sonra o hansı vəziyyətdə idi? Yəni ayaq üstə idi, yerə düşmüşdü, yəni necə bir vəziyyət? Ayaq üstə idi, başları ilə mənim paltarımı tutdu belə ki. Paltarınızı hansı formada tutdu? Belə şərti olaraq. Yəni belə formada tutdu, yəni bir növ şeydə özünü müqavimət göstərdi sizə. Siz həmin zaman nə edirsiniz? Həmin zaman mən orada başladım, yıxdım onu. Yıxdınız yerə. Yerə yıxdığınız məsələn yer konkret olaraq haraydı? Buraydı. Yerə yıxıdandan sonra ona hansı hərəkətlər elədiniz? Bıçağı qoydum boğazına. Həmin o bıçağdan, yoxsa başqa bir bıçaq? Yox, həmin bıçaq. Bıçağı məsələn üçün qoydunuz, belə deyim, şərti olaraq hansı istəyirsən üçün, hansı tərəfdən vurdunuz, yəni belə deyim, belə mi vurdunuz, necə vurdunuz? Yox, beləkinə qoydum. O artıq yerdə idi. Sürtdüm beləkinə, sonra gördüm, yox, yenə şey. Sürtdüz, yox, praktik olaraq sürtdüz, o xəsarət yedir. Burada boyun nahiyəsində çapılmış bir yara olub. Siz o bıçağla həmin o xəsarət yetirmisinizmi və yaxud da yox? Bəli. Necə bir xəsarət yetirdiniz ki, o boyunda elə bir xəsarət yetirdiniz? Beləkinə şey elədim, kəsdim. Məsələn üçün bunu götür. Bunu məsələn üçün sən necə vurdun? Bir var ki, məsələn üçün belə vurasan, və yaxud da dikinə vurasan, necə vurdun? Beləkinə vurdum,
Şeylədin, nəyi nədir yəni? Kəstin də. Kəstin, yəni belə sağa-sola fırlatdın, belə başa düşdüm. Və onun, belə deyim, boyun arasındakı hasarı o cür meydana gəldi. Ana, başa düşdüm. Ondan sonra gördüm, yox, bu şeydir. Neyini? Bu stulu götürdüm. Bu stul hansı stul var idi? Bilmədim, burada stul var idi. Burada yəni həmin stulun bir forması, belə deyim, bu stullarda hər hansı biri ola bilərmi? Bilmi, qaralı idi. İstintaqdan yayınmağa çalışan qatili hüquq mühafizə orqanlarının əməkdaşları cinayət başında buraxdığı bir neçə səhvə görə axtarıb tapa biliblər. Götürdüm palaz var idi. Palazını götürdüm, çıxartdım şeylə. Palazı, yəni nə etdiniz? Palaz onun altında idi, yoxsa siz onun meydinə, həmin o palazın üstünə qoydunuz? Necə? Yox, palazın altında idi. Palazın altında idi. Həmin palazı götürdünüz, hansı formada gətirdiniz? Məsələn, gəlsək. Belə-belə dağıta-dağıta gətirdiniz. Üzü bu tərəfə. Belə-belə gətirdiniz. Ayaq tərəfə. Hə, ayaq tərəfə. Gətirdiniz. Ondan sonra belə sirib bura. Qoydunuz bura. İndi sualım ondan ibarət ki, siz onsuz da onu, belə deyim, öldürmüşdünüzsə və yaxud da ölümünə səbəb olan xəsarətlər yetirmişdinizsə. Niyə elə orada saxlamadınız və yaxud da onsuz da əgər bir cinayətin izini belə deyə formada gizlədə bilməzsiniz? Nə üçün bura gətirdiniz? Belə yəni onu bilmədim də nəyə görə. Yəni özünüzdə deyildiniz də belə? Özünüzdə deyildiniz. Şifir var idi burada, şifirdə qoydum üstünə. Üstünə qoydunuz ki, yəni aşkar görünməsində çöldən belə başa düşdüm. Yaxşı. Ondan sonra nə hərəkətlərimizdən ibarət oldu? Girdim evə, onu çıxartıb görə girdim evə. Paltarlar haradadır məsələn? Yudum, astım. Nə vaxt yudun sən? Elə həmin gün. Həmin gecə? Gecə ilə yudun? Gecə. Heç kim görmədi sənin yumağı? Harada yudun ki? Hamamda. Hamamda. Bəs sonra hara qatdın paltarları? Bəli. Paltarları sonra hara atdın? Astım da ora. Astın ora. İndi o paltarlar halazlardadır? Bilmirəm, evdə olar. Evdə olar. Bir baxa bilərsən sən otağındadır. Baxabilirim. Mərhum öz qatilini hardan və necə tanıyırdı? Mərhumun övladları niyə məhz ondan şübhələnirlər? Bu Rəhimə Aslanova ilə sizin münasibətiniz yəni necədir? Yəni tanışdıq, kəmkəndli, qohum və digər bu kimi münasibətlər barəsində. Yaxşı idi. Ondan sonra başlayalım. Ondan sonra getdim, sonra ayın 30-u gecə saat 11-dən çıxdım, gəldim. Sizi belə deyim, bura gəlməyə vadar eləyən səbəb nə oldu? Yəni ki, bu evə həmin saatdə gəlməyə. Pula görə gəldim. Yəni pula görə daha ətraflı yəni deyim, yəni borcunuz mu var idi, kiməsə nəsə vermək üçün və s. belə. Kiməsə borcum var idi, yəni onun. Kimə borcunuz var idi? Dükanlara, maşın yiyəsinə. Aha. Borcum var idi, mən də sıxışdırırlar ki, pulu ver, mən də gəldim pula görə. Yəni borcları ödəmək məqsədi ilə gəldiniz ki, həmin şəxsdən pul alasınız, belə deyim. Cinayət hadisəsini törədən şəxsə məxsus həyətdə qazılan quyu bir çox mətləblərə işıq salır. Bu əşyaları kim və niyə quyuda bastırır? Bu sala əvvəlcədən də var idi, yoxsa ki, bu hadisədən sonra olub, necə olub bu? Yox, əvvəlcədən var idi. Əvvəlcədən var idi. Əvvəlcədən bunu sən nə üçün qazmışdın? Bunu basın üçün. Basin, hə? Basin. Yəni, özün üçün bir hovuz düzəldəcəkdin də burada. Ona görə bu formada var idi.
Mərhumun evindən oğurlanmış müəmmalı seyfin sirri. Seyfin təxminən hündürlüyü nə qədər olar? Bir belə əyanı olaraq göstərə bilərsiniz. Belə bu hündürlüyü də olar. Biraz da ondan aşağı. Seyfin belə deyim. Siz açarlarınız adını məsələn bir axtarız, yoxsa necə eləyiniz bu seyflə bağlı? Seyflə bağlı və siz nə edir seyfi görən kimi? Seyfi gördüm, dedim ya, azad pul ortadır. Yəqin ki, pul ondadır. Amma heç bir dəqiq məlumatınız yox idi ki, bu seyfin içərisində pul, qiymətli əşya və yaxud da digər hər hansı bir predmet ola bilər. Yox. Heç bir məlumatınız yox idi. Heç Rəhim Aslanovadan da və yaxud da hər hansı digər şəxslərdən bu barədə heç nə soruşmamışdınız. Başa düşdüm. Seyflə bağlı və nə edəcəksiniz, o hərəkətləri məsəl üçün göstərin. Bu balta var idi yerində. Getdim onu biraz verdim bu tərəfə, seyfi təzirladım bu tərəfə, gördüm ki, kabel var. Yəni o kabelin, belə deyim, kabel haradan gəlirdi? Kabel bunun şey, seyfin arxasında idi. Seyfin arxasında bir kabel var idi. Bu kabeli görəndən sonra siz nə fikirə gəldiniz və nə edəcəksiniz? Bildim ki, kamera var. Kamera var. Kamera olduğunu biləndən sonra nə edəcəksiniz? Onu götürdüm, sonra çıxdım şöylə. Seyfi. Hamısını bir yerə qaldırıb qoymuşsunuz, yoxsa necə eləmişsiniz? Necə eləmişsiniz? Təxmini bir göstərin onu. Belədən tutdum. Başını şeylədim, qoydum çiliyənin üstünə, qoydum bunu. Necə? Çiliyənin üstünə qaldırdım. Yəni bir hissəsini yuxarı şeylədiniz, dayadınız. Ondan sonra nə elədiniz? Digər hissəsini şeylə rahatlıqla. Sizə heç kim kömək eləmədi. Elə arxa salonda da həmin seyf qaldı. Bəs televizor? Televizora qoydum. Televizorda onun üstündə. Televizora əllə götürüləsi şeydir, yəni ağırlıqda. Bəs kamera görüntüləri, yəni kamera qurğuları? Kameranı qoyuram. Kameranı da arxa soluna qoyuruz. Seyfi neçə yerdən böldüm? Seyfi çəkməkdə məqsədim nədir? Seyfi çəkmək ki, özəl pul çıxacaq. Biraz məqsədən alır. Özəl pul çıxacaq, alınmadı. Heç nə çıxmadı. Təxmini neçə dəqiqə sən onun kəsilməsi ilə məşğul oldun? Bir də ətrafda kimsə var idi, bu sənin bu fəaliyyəti görürsən. Heç kim yox idi. Sən indi, belə deyim, həmin bu seyfin kəsilməsini harada həyata keçirdin? Onun içində. Bunun içində. Yəni burada sənin üçün görünmür, onu da belə deyim. Televizor zadı da bura gətirmişdin? Yox, o tövlədir. Onlar oradaydı. Seyfi asandan sonra, daha doğrusu kəsəndən sonra nə oldu? Gördüm, heç nə yoxdur. Gördüm, heç nə yoxdur. Bu və başqa mühüm sualların cavabını növbəti verilişimizi izləyərkən biləcəksiniz. Mingəçevir Şəhər Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə açılmış cinayət işinə Şəki Ağır Cinayətlər Məhkəməsində baxılır. Məhkəmə Kənan Osmanova 10 il müddətinə azadlıqdan məhrum etmə cəzası kəsir. Bəli, Kənan Osmanov törətdiyi bu cinayət əməli ilə həyatının ən gözəl, ən qaynar dövrünü dəmir barmaqlıqlar arxasında keçirəcək. Gənclik enerjidir. Amma bu enerjini cinayət əməllərinə yox, xeyirli işlərə sərf etmək lazımdır. Xeyirli işlərin nəticəsi gözəldir. Amma cinayətin nəticəsi cəzadır.